İndiqədi və Nəsim rayon polis idarələrinin əməkdaşları rayon ərazisində reyd keçiriblər. Reyd zamanı sakinlərin şikayəti əsasında müxtəlif məkanlarda toplaşan bir qrup qaraçı aşkar olunub. Qaraçılar barələrində tədbir görülməsi üçün polis bölməsinə aparılıblar. Daxili İşlər Nazirliyində isə bildirilir ki, yalnız qaraçılar deyil, ümumiyyətlə dilənçilərin şəhər küçələrində olmasına icazə verilmir. Onların kimliyi, yaşadıkları yer polis məntəqələrində müəyyənləşdirilir və onlar evlərinə göndərilir. İyulun 19-unda Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Azər Paşayevin sədrliyi ilə Kaspi MMC-də 564 min manatı mənimsənilməsi ilə bağlı növbəti proses keçirilib. Bu işdə ölkə prezidentinin ictimai siyasi məsələlər üzrə köməkçisi Əli Həsənovun xanımı Sona Vəliyevanda adı keçir. O, Kaspi liseyinin təsisçisidir. Təqsirləndirilən şəxslər MMC-nin mühasibləri Tural Məmmədov və Fərahim Möhbaliyevdir. Onlara qarşı cinayət məcəlləsinin 179.4-cü maddəsi ilə ittiham irəli sürülüb. Təqsirləndirilən şəxslər Sona Vəliyevanın məhkəmədə şahid kimi dindirilməsi barədə vəsadət qaldırıb. Müdafiə tərəfi vəsadəti dəstəkləyib. Lakin dövlət ittihamçısı məhkəmədən vəsadətin baxılmamış saxlanılmasını istəyib. Məhkəmə vəsadətin baxılmamış saxlamaq və növbəti iclaslarda müzakirə etmək barədə qərar qəbul edib. İttiham haqqına görə 2018-ci ilin aprel-oktyabr aylarında 454 şagirdin təhsili üçün 1 milyon 366 min manat pul ödəndi. Bu vəsadətin 564 min manatını baş mühasib və mühasib rəsmi sənədləşməyə daxil etməyiblər və mənimsəyiblər. Növbəti məhkəmə prosesi iyulun 26-sına təyin edilib. İyul ayında Gürcüstanda yanacaq doldurma məntəqələrində benzinin qiymətində artım qeydə alınıb. Bahalaşma bu ölkədə fəaliyyət göstərən Sokar Georgia şirkətinə məxsus yanacaq doldurma məntəqələrində qeydə alınıb. Artım 5 tetri təşkil edib. Hazırda ölkə ərazisində 1 litr benzinə olan qiymət 2,153-2,159 lari arasında dəyişir. Bahalaşmanın larinin dollar qarşısında ucuzlaşması və yanacaq qiymətlərinin artması ilə əlaqəli olduğu bildirilib. Mərkəzi Komanda Məntəqəsində Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi altında nazir müavinləri, qoşun növləri, komandanları, baş idarə, idarə və xidmət rəislərinin iştirakı ilə eləcə də video bağlantı vasitəsilə cəbhə bölgəsində yerləşən birlik, birləşmə komandirləri və digər məsul zabitlərin də cəlb olunması ilə xidməti müşavirə keçirilib. Nazirliyin mətbuat xidmətindən verilən məlumata görə Müdafiə Naziri tədris ilinin sonuna dək qoşun növləri, birlik, birləşmə və hərbi hissələri döyüş hazırlığı üzrə məşqlərin direktiv və təlimatlara uyğun daha da səmərəli təşkili, rəhbərici sənədlərin dərindən öyrənilməsi və tətbiqi, eləcə də ordumuza peşəkarlığın artırılmasına yönəlmiş digər tədbirlərin keçirilməsi ilə bağlı fikirlərini müşavirə iştirakçılarına çatdırıb. Müşavirənin sonunda Müdafiə Naziri sayğılığın artırılması və təhlükəsizliyin təmin edilməsi, Ermənistan tərəfinin törədə biləcəyi hər bir təxribata hazır olmaq məqsədi ilə kəşfiyyat fəaliyyətinin gücləndirilməsi və düşmənə qarşı adekvat cavab tədbirləri görülməsi barədə əmr və tələblərini müşavirə iştirakçılarının diqqətinə çatdırıb. Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Miraloğlu Avropada yaşayan hüquq müdafiəçisi Leyla Yunus haqqında danışıb. Leyla Yunusun mərhum eks-prezident Əbülfəz Elçibəy haqqında iddialarına hiddətlənən Mir Mahmud Miraloğlu onun düşməncəsinə yanaşmasını qəbul etmir. Stat, düşməncəsinə, düşmən dilində münasibət sərgiləmək, tarixi faktları təhrif etmək məqsəd yönlü məsələdir. Bu hadisələr təkcə danışan şəxsin işi deyil, arxasında böyük düşmən qüvvələrinin olmasının göstəricisidir. Yaxın saatlarda onun tutarlı cavabını verməyə çalışacağıq. Hesab edirəm ki, hələlik adiyyatı olan birbaşa adı çəkilən adamlar Leyla Yunusun cavabını verməyiblər. Statın sonu. Qeyd edək ki, hazırda Avropada yaşayan Leyla Yunus internet televiziyaların birində Elçibəyi KGB agenti adlandırıb.